Salam əziz tamaşaçılar, Bakpus TV-nin dəyərli izləyiciləri. Artıq 2023-cü il başa çatır. 2024-cü ilin ilk, deməli, ikinci ayında, fevral ayında isə Azərbaycanın növbədənkənar kino prezident seçkiləri keçiriləcək. Və biz də elə 2023-cü ilin yekunları, 2024-cü ildə gözlənən prezident seçkiləri ilə bağlı bugün danışacağıq. Qonağımız Ümid Partiyasının sədri İqbal Ağazadədir. İqbal bəy, xoş gördük. Hoş gördük. Sizi de Bakpost'un tamaşaçılarını da salamlayıram. İqbal Bey, dediğim gibi 2023-cü ilin yekunları ile bağlı, siyasi yekunları ile bağlı sizin fikirleriniz maraqlı olar. Bu yıl Azərbaycan sizin necə keçdi, nələrin əlamətlər oldu, nə ilə yadda qaldı? Mən 2023-cü ili 1918-ci ilin Cumhuriyyətinin elan olunması ili ilə müqayisə edərdim. Necə ki 18-ci ildə Cumhuriyyət elan olunarkən bizim xalq üçün, dövlət üçün yeni bir mərhələ başlamışdı. 2023-cü ildə əslində o il ilk dəfədir suverenliyimiz bərpa olunandan sonra, müstəqilliyimiz elan olunandan sonra biz ərazimizdə bütün sərhədlərimizə tam şəkildə nəzarət etmə imkanı əldə etdik. O cümlədən separatçılığın Azərbaycanda kökünü kəsdik və Ermənistanla bizlə münaqişə edən tərəf kimi sülh müqaviləsi ərəfəsindəyik. Bu bizim üçün tarixi bir dövrdür, tarixi bir ildir, tarixi bir zamandır. Ona görə mən 18-lə müqayisə etdim, çünki 1918-ci ilin may ayının 28-də Cumhuriyyət elan olunanda da Azərbaycan faktik olaraq yəni şərqdə ilk demokratik cumhuriyyətin əsasını qoyan və o prinsiplərdən idarə olunmağa üstünlük verən bir respublika elan etmişdi. Hesab edirəm, Azərbaycan 2023-də yenidən doğulub. Növbədənkənar prezident seçkiləri ilə bağlı soruşmaq istəyirəm. Yəni, böyük əksəriyyət bu qərarın bir qədər gözlənilməz olduğunu bildirdi. Sizin üçün də bu qərar gözlənilməz oldu mu? Azərbaycan Konstitusiyasının 101-ci maddəsinin 1-ci maddəsi prezidentə səlahiyyət verir ki, o növbədənkənar prezident seçkiləri keçirilsin. Bunun üçün hüquqi baza var və bu seçkilərin elan olunması üçün hər hansı bir problem yoxdur. Hüquqla heç bir ziddiyyət təşkil etmir. Bunun üçün nə prezident müzakirə açmalı deyil, nə qabaqçılığından kimisə xəbərdarlıq etməli deyil və s. Ona görə də əgər səlahiyyətlər varsa, bu gözlənilməz olmaya bilər və gözlənilməz də olmamalıdır. Əslində, prezident seçkilərinin olması üçün bəlkə biraz da mənəvi əsaslar var, hüquqi əsaslardan yanaşı. 2024-cü il bəlkə Azərbaycanın həyatında yeni bir mərhələ olacaq. Bəlkə bu prezident seçkilərindən sonra Azərbaycan Cənubi Qafqazda demokratik əsaslara və demokratik əsaslara görə Ermənistandan və Gürcüstandan yeri qaldığı iddia edən bir sıra beynəlxalq hesabatlar və digər məsələlərdə artıq öz üçün yeni bir mərhələ aça bilər. Bəlkə bu da 2023-cü ildə hərb və siyasi sahədə yazılan qələbə kimi 2024-cü ilin növbədənkənar prezident seçkiləri də növbəti mərhələ üçün belə bir şey yaza bilər və hakimiyyətin də belə bir niyyətləri var. Bu mənim təbii ki, biraz da arzularımı qeyd edirəm, amma həm də bu ola bilər. Ona görə mənim üçün o qədər də təəccüblü olmadı. Mən hər an prezident seçkilərində, referendumunda, hətta növbədənkənar parlament seçkilərində keçiriləcəyini gözləyə bilirdim. Çünki idarə etmə və yanaşmalarda yeni mərhələ başlamalıdır Azərbaycanda və hakimiyyət də bunu fərqləndirir. Ola bilsin ki, bu elə prezident seçkilərindən, növbədən kənar prezident seçkilərindən başlayacaq. Ümid Partiyası da seçkilərlə bağlı müzakirələr apardı və sizin qərarınız Azərbaycan prezident İlham Əliyevin namizədliyinin dəstəklənməsi ilə bağlı oldu. Bu qərarla bağlı təbii ki, izahat verilib, amma belə hallarda adətən partiyalar arasında hansısa bir razılaşmalar olur, hansısa bir siyasi partiya digərin namizədin dəstəkləmək üçün öz maraqlarında təmin olunmasını istəyir. Belə bir danışıqlar oldu mu bu məsələ ilə bağlı? İkinci dəfədir biz prezident seçkilərində kimisə namizədliyini dəstəkləyirik. Bu 2003-cü ildə İsa Qəmbərin namizədliyini dəstəkləmişdi o vaxtı. Onda da istəyəcəyimiz bir şey olmamışdı. Və hətta bizlə saziş də imzalasalar, biz hər hansı bir vəzifə bölgüsündə iştirak etməməklə bağlı da mövqeyimizi ifadə etmişdik və demişdik ki, biz sadəcə Azərbaycanda demokratik seçkilərin və demokratik cəmiyyətin quruculuğunda istəyirik. Bu seçkilərdə də hakimiyyətdən olacağımız bir şey yoxdur.
ve bunun için kararımızı vermek için hakimiyyətlə hər hansı danışıqlar aparmağa da ihtiyaç duymurduk. Niye? Çünkü gözlediğimiz ve umacağımız bir şey yok. Yani burada hakimiyyət bölgüsündə iştirak edəyək, hansısa bir gelecek fəaliyyətdə siyasetimizi uzlaşdıraq ve bu siyasetten tərəflər öz üçün mənfəət götürsün, belə bir niyyətdə ve fikirdə bulunmamış. Bizim karar verməyimizin, Azərbaycan Prezidenti İlham Əliyevi dəstəkləməyimizin nədənləri cəmiyyət üçün açıqdır. Ermənistan-Azərbaycan münaqişəsi bitməyib. Bu münaqişənin yekunu varması üçün və həm də Azərbaycanın maraqları çərçivəsində sonuclanması üçün mütləq onu başlayan adama, başlayan şəxsə, səlahiyyətli şəxsə görevini davam etdirməsi lazım. Mən biraz bəlkə fərqli şəkildə təsvir etmişdim müsahibələrimin birində. Yəni siz həmin siyasəti davam etdirəcək bir alternativ görmürsünüz? Yox, elə bir şey yoxdur. Alternativ görmürsünüz, yox. Alternativlik başqa bir şey. Azərbaycanda bütün vəzifələrin alternativləri var. Bütün vəzifələrin alternativləri ola bilər. Necə yəni bir ölkədə hansısa bir vəzifə üçün alternativ yoxdur anlayışı doğru bir şey deyil. Sadəcə olaraq bu insan, yəni Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandan kimi bir siyaset başlayıb. Bir siyaseti uğurla gətirib bir yerə çatdırıb. Və növbəti mərhələ sülh müqaviləsinin imzalanmasıdır. Bu mərhələni də mütləq və mütləq sona çatdırmalıdır ki, Azərbaycan yeni mərhələyə tamamilə fərqli şəkildə çıxsın. Yoxsa adamın başladığı bir işi, prezidentin başladığı bir işi, biz deyək ki, ver bundan sonra bir başqası davam etdirsin də, burada mütləq əgər əsliklər olacaq və təcrübə də bu məsələdə çox böyük rol oynayır. Bütün bu siyasəti gerçəkləşdirən İlham Əliyevdir. Bu 92-ci ilin iyun ayının 12-sində də elçi bəy hakimiyyəti torpaqlar işğaldan azildiyində o dövründə siyasi partiyaları fərqli mövqələr qoymuşdu. Bugün Ümid Partiyası o partiyalardan olmaq istəmir. Ümid Partiyası bugün bir qələbəni sona qədər çatdırmağın və bir qələbəni başlayıb da sona qədər aparmağın ölkədə nə qədər əyər əsliklər olmasına baxmayaraq, qələbəni sona qədər çatdırmağı formulasını əslində həm də təqdim edir. Daxildə bugün İlham Əliyevə dəstək üçün elə bir ciddi ehtiyacı yoxdur. Çünki zaten biz də bilirik seçicinin rəyini, Azərbaycan xalqı bu seçkilərdə mütləq və mütləq böyük əksəriyyət İlham Əliyevə səs verəcək. Lakin biz bütün bunların hamısı beynəlxalq aləm üçündür, geniş mənada daha çox ki, beynəlxalq aləm bir şeyi bilsin. Daxildə müxalifət olan partiyalar, böyük partiyalardan biri də əgər milli maraqların zədələnməsi və yaxud Azərbaycanın maraqlarına zərbə dəyməsi istiqamətində bu hökumətə təsir etmək istəyəcəksə, qarşısında təkcə İktidar Partiyası yox, həm də müxalifət partiyası dayanır. Doğrudan bu gün real bir təhlükələr var. Çox ciddi təhlükələr. Məsələn, nədə bu özünü göstərir? Hər şeyi də göstərə bilər. Heç kim bu arədə heç kim əvvəlcədən bunu proqnozlaşdıra bilməz. Sanksiyalar məsələsi üzərində işlənilir. Azərbaycanın ərazi bütövlüyünü qəbul etməyən, vətəndaşlığını qəbul etməyən insanların geri qaytarılması üzərində işləyənlər var. Sülh məramlı qüvvələrin, beynəlxalq sülh məramlı qüvvələrin burada yeni formatda Azərbaycana gəlməsi üzərində işləyənlər var. Rusiya sülh məramlılarının əraziden çıxmaması üzərində kifayət qədər spekulyasiyalar gedir. Çox da həddən artıq çoxdur. O qədər bu istiqamətdə problemlər var ki, hələ bu problemlər bitməyib. Bu problemlərin bitməsi üçün mütləq və mütləq ölkədə sabitlik, davamlılıq və o cümlədən də milli həmrəylik olmaq. Məsələ bundadır. Biz təəssüflər olsun ki, problemlərimiz həll olunan momentlərin heç birində milli həmrəylik nümayiş etdirməmişik. Heç bir dönəmdə maraqlarından, şəxsi və partiya maraqlarından keçən təşkilatlar ortada olmayıb etsin. Və hər kəs çalışıb ki, hakimiyyətlər dəyişsin, ondan sonra nə olacaqsa ortaq mövqələrdə qazana bilsinlər onu. Ümid Partiyası belə düşünmür. Düşünmədiyi üçün də bugün açıq mövqe ifadə edir. Bəs bu mövqeyinizə görə qarşı tərəfdən hansısa bir reaksiyalar oldu mu? Hansı, biz deyirəm axı, biz qarşı tərəfdən bir reaksiya gözləmirik. Bizim gözləyə biləcəyimiz bir şey yoxdur qarşı tərəfdən. Onu o zaman etmək mümkündür ki, və yaxud da o zaman gözləmək lazımdır ki, sizin umacaqlarınız var. Umacaqlarınız hakimiyyət bölgüsüdür, siyasi partiyalar bu istiqamətlə danışır. Bir niyyətimiz yoxdur bizim. Hakimiyyət ortağı olmaq istiqamətində çalışmamış ki, bu istiqamətdə. Umacağımız olsun da və ya nə biz təşəbbüs etmiyoruz ki, bu istiqamətində, nə də qarşı tərəfdən də gözləyəcəyimiz bir şey.
Amma açığı belə rəylər də var ki, yəni bu mövcud istər namizədlər, istər keçmiş iddialılar yəni bu məsələ pragmatik yanaşırlar və bu seçkilərdə qələbə şansının olmadığına görə bəziləri boykot yolunu seçir, bəziləri seçkiyə qatılmır, bəziləri də Prezident İlham Əliyevin namizədliyini. Baxın, mən açıq mövqeyimi ifadə etdim. Kimin nə deməyi bizim üçün o qədər də önəmli deyil. Seçici rəyini də bilirik, ictimai rəyini də bilirik. Fikirlərimizi də açıq və səmimi ifadə etməyə gücümüz çatır. Digər tərəfdən, siyasətçi ictimai rəyin arxasınca düşürsə, o gitsin, özünü dəfn etsin. Siyasətçi ictimai rəy yaradar, ictimai rəyin arxasınca düşməz. Prezident seçkiləri hər halda ölkənin gələcəyini müəyyən edən ən böyük siyasi aksiyalardır, siyasi bir prosesdir. Və artıq elan olunub, namizədliklər irəli sürünüb və bu namizədlər də sizə bəllidir. Bu mənzərəyə baxanda, bu namizədlərin sırasına, tərkibinə baxanda sizdə necə bir təəssürat yaranır? Mən başqalarının namizəd olanların və yaxud da olmayanların, boykot edənlərin və yaxud da fərqli qərarlar qəbul edənlərin heç bir halda qərarlarını tartışmaq və yaxud da müzakirə etmək niyyətində deyil. Amma adətən belə seçki rəfəsində istər parlament, istər prezident seçki rəfəsində bir müxalifət arasında bir konsolidasiya, müzakirələr olurdu. Və bu proseslərə bir münasibət də olurdu. Bu baxımdan, yəni müxalifətdə belə deyək, vaxtilə prezidentliyə iddialı olan, həm də bir radikal müxalifət kimi təqdim olunan partiyaların bu seçkidən kənarda qalması necə dəyərləndirirsiniz? O da onlar. Mədələ, siyasi partiya, adətən hakimiyyət uğrunda mübarizə aparan bir institutdur bu seçki vasitəsilə. Yəni hər il seçkidən də bu seçkinin hər dəfə boykot olunması bu bilirsiniz. Siyasi institut bir orqanizm. Burada qərarları kənardan vermir. Burada qərarları üzv olan və səlahiyyətli şəxslər qismində, onların yuxarı strukturlarında, orqanlarında seçilən adamlar verir. Bir təşkilatda yox hamısı. Onun qərarını tartışmaq, mənə nə verə bilər və yaxud da mənə hansı dərəcədə səlahiyyətləm onun qərarını tartışmaq. Ya, kanka, mən onun qərarını tartışa bilmərəm. Tövlükdən də danışanda bilirsiniz, biz nəhayətdə öyrənməliyik bir təşkilatın qərarlarının tartışılmamasını. Qərarı partiya verir. Sən istəyirsən ki, o partiya fərqli qərar versin, ged o partiyanın üzvü ol, orada çalış, orada səlahiyyətli orqanlara seçil, qərarına təsir. Mənə sual verməzlər ki, mənim qərarımı niyə tartışırsan, sən mənim üzvümsən mi? Partiya üzvləri üçün qərar verir. Və öz mövqeyini, birləşən qrup öz mövqeyini ifadə edir. Üzv olmadığım bir partiyanın qərarını da artışmalı, etik və həm də hüquqi hesab etmir. Biraz absurd. Partiyada söhbət getmir, hər halda biz seçkilərdən danışırıq və ölkənin siyasi sistemindən danışırıq və bir siyasi partiya üçün də mən hesab edirəm bu kifayət qədər aktual məsələdir. O da sizin mövqeyiniz. Məsələn, biz indi hakimiyyət siyasəti ilə bağlı danışdıq və mən də sizin fikirlərinizdən çox həmrəyəm ki, deyək ki, Azərbaycan ərazi bütövlüyünün, suverenliyinin bərpa olunmasında kifayət qədər böyük xidmətlər göstərə bildi. Amma bütövlükdə cəmiyyət, necə deyək, o bir təkərli mexanizm kimi hesab edəsək, onun da bir hissəsi müxalifətdir. Və ictimai rəyər bələdsizsə, bugün yəni, müxalifətin formal olaraq mövcud olduğu, siyasi proseslərə real təsir etmək gücündə olmadığı haqqında bir qənaət var. Bu qənaəti nə dərəcədə bölüşürsünüz? Mən sizdən razı deyilim. Bu da sizin mövqeyiniz. Mən o mövqeyi qəbul etmiş olsam, siyasi institut olaraq fərqli qərarlar verə bilərəm və fərqli qərarlar qəbul edərəm. Bu sizin mövqeyinizdir. Siz belə düşünürsünüz. Düşüncənizi bir siyasi partiyanın rəhbərinə aşılamaq və yaxud da bu belədir demək, hesab edirəm ki, jurnalist kodeksləri ilə də doğru deyil. Söhbət konkret 2024-cü ilin 7 fevral seçkisindən gedirsə, ictimai rəy də, seçici də İlham Əliyevin yanında səbəblərini izah etdi. Olacaqdır. Niyə? Çünki Azərbaycanın 200 illik bir problemi həll olunur. Amma bu demək deyil ki, müxalifətə ehtiyac yoxdur və yaxud da müxalifət yoxdur. Proses ümumiyyətlə siyasətdə inən və qalxan xətt üzrə inkişaf edir. Bugün siyasi institutların səs almaq ehtimalı bir dönəmdə aşağı olur, bir dönəmdə yuxarı olur. Bir dönəmdə proses yüksələn xəttlə inkişaf edir, bir dövrdə inən xəttlə inkişaf edir.
Bugün bu xətt, bu proses və milli həmrəylik və milli birlik, həm də bayaq dediniz ki, bu problem həll olundu. Bu problem həll olunmuş olsaydı, Ümid Partiyası Azərbaycan iqtidarının namizədini dəstəkləməzdi və onun yanında olmazdı. Məhz həll olunmadığına görə hələ yanındadır. Həll olunmadığına görə milli birlik nümayişi. Həll olunandan sonra hər kəs öz yolu ilə davam edəcək. Biz gözləyirik Ermənistan-Azərbaycan münaqişəsi tam şəkildə bitsin, bunun sülh müqaviləsi imzalansın, regional bütövlükdə sülh gəlsin, bundan istifadə etməsinlər bu və ya digər şəkildə beynəlxalq təzyiqlər olmasın bu istiqamətdə. Ümumiyyətlə, masaların gündəliyi Ermənistan-Azərbaycan münaqişəsi olmasın. Ki, sülh müqaviləsindən sonra bu olmayacaq və onda hər kəs də yolu ilə gedəcək. Və ondan sonra problemlərin fərqli yerindən gedəcəksin. Sosial problemlər də var ölkədə, idarə etmə problemləri də var, məhkəmə problemləri də var, ölkədə iqtisadi azadlıqlar məsələsi də var, qanunvericilik bazasındakı boşluqlar da var, islahatlar da var, korrupsiya, rüşvət də var. Nədən desən danışacaq və seçicinin onda etkisindən asılı olacaq seçici. Sənin verdiyin mesajlara necə olumlu münasibət bəsləyəcək? Bundan söhbət edə bilər. Sosial problemlərdən danışaq. Vaxtı ilə kifayət qədər aksiyalar keçirirdi, əhaliyə iş, nə bilim, çörək tələbi ilə şüarlar səsləndirirdi. Biz Ümid Partiyasının özünü də bu tələblərlə bir aksiya keçirən, bu məsələlər gündəmə gətirməyin bir müşahidə eləmirik. Eyni zamanda müxalifətin, yəni bu sosial tələblərlə, yəni etirazlar olunmur, o bayaqki fikrimə qayıdıram ki, yəni o real fəaliyyət hiss olunmur. Nə ilə əlaqədardır bu? Biz deyirik ki, bir ildir milli problem gedir, üç ildir milli problem həll edirik və bundan dolayı mövqeyimizi ifadə edirik. Siz deyirsiniz, küçələrə niyə çıxmırsınız? Biz deyirik ki, milli problem həll edirik. Niyə bu ölkədə? Yox, milli problem varsa digər problemlərə... Bəli, digər problemlər, məhz milli problem varsa digər problemlərə bir moratorium qoyulmalıdır. Çünki Azərbaycanda da, dünyanın hər yerində də bu tipli məsələlərdən, fərqli yerlərdən istifadə ediblər. Amma 2020-ci ilə qədər, hansı yerdə Ümid Partiyası sosial tələblərlə və s.lərlə mövqeyini ifadə etmədi? Söhbət 2020-ci ilin 27 sentyabrından sonra regionda və o cümlədən Azərbaycanda dəyişən situasiyadan söhbət gedir. Müxalifət demişkən, bir söyüş müxalifəti də formalaşıb və hətta bir dəfə bunun bir ucu da sizə toxundu. Mən Qurban Məmmədovun sizin aranızda olan məlum insidenti xatırlatmaq istərdim. Yəni bu siyasətlə məşğul olan insanların bu cür etik çərçivələri açması, bu nə qədər peşəkarlığa uyğundur? Bu, istərdim ki, peşəkarlıqdan danışdıqsa elə məhz bu suala da bir cavab verəsiniz. İki nəfərin arasında olan söhbəti bir nəfər digərləri verirsə, o verənin özünün qeyri-peşəkarlığı. Siz heç biri ilə şəxsi mənada dalaşmamışsınız mı iki nəfər arasında? Heç kitabda olmayan sözlərdən istifadə etməmişsiniz mi? Sualları mən verim. Deyirəm, etməmsin. Mən ritorik sual verim, etmisiniz. Digər birinin tərbiyəsi çatmayıb, götürüb iki nəfərin arasında olanı yayıbsa, o onun problemdir, mənim problem deyil və bu mənim peşəkarlığıma, siyasətçi kimi fəaliyyətimə, o cümlədən də mənim vətəndaşla ünsiyyət və münasibət probleminə qətiyyən aidiyyət yox. Kim nəyi haqq edirsə, iki tərəfli danışıqlarda, onun da cavabını alır. Haqq edənlər o cür cavab almışdı. O da onun mədəniyyəti idi. Bu, birinin yataq otağına girib, qeyri-qanuni surətdə onun yataq otağını çəkməklə eyni bir şeydir. Çünki bu, iki nəfərin arasında yayılıb. Qanunla da ziddir, qanuna da ziddir. Çünki icazəsi olmadan yayılmaq və s. mən hüquqi tərəflərindəyim. Bu da belədir. Amma o mənim müsahibəmdə və yaxud da peşəkar fəaliyyətində baş verən hadisə deyil. Ona görə də xahiş edirəm onu nə peşəkarlığa, nə siyasətçi etikasına uzlaşdırıb da sualı cür verin. Siz onu Qurban Məmmədova verə bilərdiniz ki, siz iki kişinin arasında olan söhbəti niyə yaymışsınız? Bax, siz bir kişi kimi telefonla danışırsınız sadəcə. Mən də bilirəm ki, Azərbaycanda iki kişi yox, hətta iki qadın belə danışanda belə. Cəmiyyət üçün etik olmayan sözlərdən istifadə edir. Ham edir. Yeri gəmişkən vaxtı ilə ona qarşı belə deyir, təzyiqlər olanda siz müdafiə eləmişdiniz. Mən hər kəsə qarşı təzyiq olanda müdafiə edirəm. Bəs niyə münasibətlər bu yerə gəlir? Mən insanlardan müdafiə edərkən maraq gözləm və gözləmirəm ki, mən ona nəsə etmişəm, o mənə qarşı bunu mütləq etməlidir. Belə bir narazılıqlar eyni zamanda yeni müsavatın başlıqlarında yarandı, namizədlik dönəmində.
Bilmək istərdik ki, indi münasibətlər necədir? Mənim elə bir adam tanımam. Yəni, hər bir insanın bir xəritəsi olur və tanıdığı adamları o xəritədə yerləşdirir. Biri paytaxtda olur, biri çox ucqar, bir neçə 100 kilometr uzaqda olur, bir də var xəritəsində olur. Mənim xəritəm deyil, adam yox. Bugün mövcud parlamentin fəaliyyətin keşikarla baxmanın qiymətləndir. Yox, parlament siyasi situasiya və proseslərə, o cümlədən qanunvericilik bazasına adekvatdır. Bu ilin sonunda sayılı günlər qalıb və biz bu ilə də Ermənistanın sülh müqaviləsini yəqin ki, imzalanmasının şahidi olmayacaq və qeyd edəndiniz ki, indi çox həssas, gərgin dönəmdir Cənubi Qafqazda. Sizcə bu sülh müqaviləsinin imzalanmasına hansı faktorlar mane olur və bu 2004-cü ilə bağlı proqnozlarınız necədir? Necə hesab edirsiniz? Mən hesab edirəm ki, sülh müqaviləsi bağlanacaq. Amma nə zaman bağlanacaq? Sabah mı? 10 gündən sonra mı? Bəlkə Putin-Paşinyan görüşü bugün baş verən Sankt-Peterburqdakı görüşdən sonra fərqli bir nəticələr əldə olunmalı üçün və o cümlədən Xarici İşlər Nazirlərinin Vaşinqton görüşünə qədər Rusiya çalışacaq ki, bu addımı atmağa tərəflərə hər hansı bir bu və ya digər şəkildə vədlər versin, bu istiqamətdə bir proses olsun. Amma iri güclərin gözü buradadır. Bir Vaşinqton platforması var, bir Brüssel platforması var, bir Moskva platforması var. Hansı platformalar üstünlük qazanacaq bu məsələdə? Azərbaycanın təklif etdiyi altılar platforması var ki, Gürcüstan əvvəlcədən yox dedi bu platformaya. O cümlədən tək başına Gürcüstan vasitəçi olaraq Azərbaycan Ermənistan arasında birbaşa danışıqların təklifi variantı da var, vasitəçisiz. Bu iri güclərin maraqlarına nasıl olan məsələ və bunu tərəflərin necə koordinasiya edəcəyi ilə bağlı məsələdir. Bunu hələ indidən demək çox çətindir. Amma 2024-cü il gərgin olacaq bizim üçün, Azərbaycan üçün də. Gərgin olmanın səbəbi olur ki, bizim Rusiya kimi qonşumuz var və Rusiya gərginlik mənbəyidir. Rusiya bugün iqtisadi siyasi sanksiyalara məruz qalırsa və Rusiya dövlətlərlə müharibə, o Sovet ölkələrlə müharibə vəziyyətindədirsə, mütləq onun da negativləri bizim ölkəyə və bizim regiona da sıçrayacaq. O cümlədən qonşuluğumuzda həm də iqtisadi siyasi sanksiyalara məruz qalmış bir də bir İran var və onunla da Azərbaycan arasında mütəmadi gərginliklər var. Və bunun ikisinin üzərinə əlavə etsək, Cənubi Qafqazda sülhün və barışın əldə olunması istiqamətində saydığım platformaların bu ölkələrə təzyiqi və buradan istədikləri mənzərənin o qədər də xoş olmayacağı gözlənilir. Mən bir daha sizi də, sizin Baku Post qəzetinin kollektivini də, Azərbaycan xalqını da, qarşıdan gələn yeni il və dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibətini təbrik edirəm və işinizdə yaradıcılığınızda uğurlar. Ən başlıcası hər kəsə can sağlığı arzulayım. Çox sağ olun. Biz də İlbar bəy vaxt ayırdığınızı ona görə, suallarımıza cavablandığınıza görə, təbrikinizə görə həmçinin təşəkkür edirik. Çox sağ olun. Sağ olun.